İstikamet karanohradı. İsmail'in talısından geldim. Hele gelmiş yolda istirahat edeyim. Hava tutkundu. Esil payız havasıdır. Görev kabağda bizi ne gözleyir. Gel çatmışıq Talistandayıq. Milli Parkın düz girişindeyim. Paltığın güzelliği. Ne börkçen yemek istiyordun? Doldu ki. Ha, börkçen vaktiydi. Yarım kilo paltığla yedireyim. Fırt fırt. Ha, bak bunu. Karanohur karanohur diyordunuz. Bu da size karanohur. Paltıklı karanohur. Buraya kalksın. Karanohur diye konu olur diye. Ay karanohur. Gelmişik. Yolu bilmirik. Heç nə, heyf oldu əziyyətimiz, qayıdırıq dala. Səhv gəlmişik. Rahat bir 300 metr qayıdırıq da indi sürüşə sürüşə. Biz qırağdan gəlmişik, ona görə bekle bizi, geliyoruz karanohur. Ne yağışa düşmüyor da? Yağışa düşmüyor, battık herhalde. Niye battık ki? Çok günde kaydı. Rüyam yaşayıp sesini var. Olsun da. Onun ayrı lezzeti var. Az qalıb. Yarı eləmişik. Gəlib çatmışıq. 600 metrli məsafəmiz qalıb. Aldadıram da. Azaltdıq. Resət çatırıq. Çağa çatda yıxılmayaq. Ay qaranohur. Şür. Nəhayət. Gəlim, gəlim. Problem deyil. Orada ocaq var. Yandırıblar, dur. Saat değişir zaman mi? Yağış başlıyor. Hayırlı olsun. For this? Burada kötü bir var. Gidiyorsa o taraftaydı. Sen istirin sana. Bu başı buraya gidip.
Canavar səfərimiz də buraya qədər. Qayıtmaq lazımdır. Yağış başlayır. Yağışa düşüb istanmıyor. Amma o boyda yorğunluğu gəlib burada gözəlliyi görəndən sonra yaddan çıxarmaq olur. Bu gözəllik qurban olduğum bəxşiyi bizə sadəcə olaraq əziyyət çəkib gəlmək lazımdır. Neyse, növbəti görüşlərə dək.